Kəlbəcərdə vəziyyət gərgin olaraq qalır. Belə ki, Ermənistan silahlıları bu istiqamətdə növbəti dəfə təxribat törədiblər. Bu və digər xəbərlər barədə irəliyən dəqiqələrdə daha ətraflı məlumat verəcəyik. İndi isə anonslara nəzər salaq. Kəlbəcər yenə atəşə tutuldu. Erməni silahlılarından növbəti təxribat. Azərbaycanda yenə zəlzələ gözlənilir. Qurban yetirmişlidən gözlənilməz açıqlama. Taxıl sazişi yenidən bərpa olunacaq. Rusiya və Türkiyə prezidentlərinin Soçi görüşünə saatlar qaldı. İndi isə daha ətraflı. Sentyabrın 4-ü saha 09:50-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dəvəli rayonunun Arazdəyən yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyinə bildirilib, qeyd edilib ki, ordumuzun bölmələri tərəfindən cavab tədbirləri görülüb. Bölgədə vəziyyəti gərginləşdirməyə çalışan Ermənistan silahlı qüvvələri həmçinin Kəlbəcər istiqamətindəki mövqelərimizi də hədəf alıb. Müdafiə Nazirliyinin təxribatla bağlı məlumatı var. Sentyabrın 4-ü saat 7:20-də Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yellicə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb, bölmələrimiz qeyd olunan istiqamətdə cavab tədbirləri görüb. İndi isə Bakıdan Qarabağda yaşayan erməni əsilli şəxslər üçün göndərilən, lakin 7 gündür ki Ağdam-Xankəndi yolunda gözlədilən ərzaq yükü ilə bağlı ən son xəbərləri sizə çatdıracağıq. Əməkdaşımız Toğrul Kəmalov ərazidədir, ondan son məlumatları öyrənək. Salam Toğrul, eşidirik səni, buyur. Hər vaxtınız xeyir Günay, bəli. Bugün artıq 7-ci günün yarısına gəlib çatmışıq. Azərbaycan Qızılay Para Cəmiyyətinin Qarabağ İqtisadi rayonunda yaşayan erməni əsilli sakinlərə aparmaq istədiyi 40 ton un yüklü 2 yük maşını Azərbaycan ərazilərində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlı kontingentinin postunun qarşısında dayanıb. İlham, zəhmət olmasa mən istəyərdim biraz postu da göstərək və onu da qeyd edeyim ki, artıq bir neçə gündür ki, daha dəqiq desək 7 gündür ki, bu unlar, yəni 40 ton un qarşı tərəfə keçirilmir və buna mane olunur hansısa texniki səbəblərlə və həmçinin Xankəndidə yaşayan erməni əsilli sakinlər də bizdə olan məlumata görə etiraz eləyirlər onun keçirilməsinə. Mən düşünmürəm ki, bu sadə sakinlərin özlərinin verdiyi qərardır. Mən elə gəlir ki, hər halda onların dırnaqarası rəhbərləri və onlara başçılıq eləyən separatçılar, separatizmi təbliğ eləyərək Azərbaycana qarşı bax belə milli etnik bir qarşı durma yaratmaq üçün bunu bu yola əl atırlar, buna cəhd eləyirlər və nəzərə alsaq ki, bir neçə gündür artıq və hətta bugün səhər saatlarında da biraz bundan öncə də Müdafiə Nazirliyi ard-arda məlumatlar yaydı Azərbaycan Müdafiə Nazirliyi və məlumatlarda bildirilirdi ki, qanunsuz erməni silahlı dəstələri Azərbaycan hərbçilərinə qarşı, Azərbaycanın mövqelərinə qarşı atəş açır və bununla da təxribatlar yenə də törətməkdə davam eləyirlər və bəzən bu təxribatlar Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlı kontingentinin nəzarət sahəsində də baş verir və bir daha xatırlatmaq istəyirəm ki, burada dayanan 40 ton un yüklü 2 tır, yəni Azərbaycan Qızılay Para Cəmiyyətinə məxsus 2 tır qarşı tərəfə, Xankəndiyə mütləq şəkildə hansısa üsullarla aparılacaq, yəni bu artıq danışıqlardan asılı olacaq. Bu tırların, burada yüklərin qarşı tərəfə aparılması üçün Azərbaycan Qızılay Para Cəmiyyətinin könüllüləri də burada çadırlar qruplar 7 gündür, gecə gündüz burada gözləyirlər. Hər an istənilən vaxt qarşı tərəfdən əgər bu mesajlara, yəni bizim Azərbaycan Qızılay Para Cəmiyyətinin müraciətlərinə müsbət cavab verilərsə, o zaman bu yüklər qarşı tərəfə keçiriləcək. Və xatırlatmaq istəyirəm bir daha ki, Azərbaycan Qızılay Para Cəmiyyətinin rəhbərliyinin verdiyi məlumatlarda bildirilirdi ki, daha sonra bu yüklər keçiriləndən sonra monitoring qrupu getməlidir ora. Əgər təbii ki,
Rusya sülh məramlı kontingenti monitoring qrupunun üzvlərinin təhlükəsizliyinə zəmin yaradarsa, təhlükəsizliyini təmin edərsə, o zaman qrup gedəcək və orada siyahı çıxarılacaq. İndiyə olan ən son məlumatlar bunlardır. Hələ ki, burada bu proseslə bağlı irəliləyiş, müsbət anlamda hər hansı bir dəyişiklik yoxdur və bizdən də hələlik ən son məlumatlar bunlar idi. Günay, söz sizdədir. Bir daha təşəkkür edirik Toğrul ən son məlumatlara görə. Biz isə davam edirik. Bugün dünyanın diqqəti Soçidədir. Çünki Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla Rusiya Prezidenti Vladimir Putinin görüşünə saatlar qalıb. Ölkə başçılarının bir sıra məsələlərlə yanaşı taxıl sazişinin yeni şərtlərlə bərpasını müzakirə edəcəkləri bildirilir. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan və Rusiyanın dövlət başçısı Vladimir Putin bugün, sentyabrın 4-də Soçidə görüşəcək. Diplomatik mənbələrdən TASS agentliyinə verilən məlumata görə, iki ölkə lideri Birləşmiş Millətlər Təşkilatının yeni şərtlərinə uyğun olaraq taxıl sazişinin bərpası məsələsini müzakirə etməyə planlaşdırırlar. Məlumata görə, Birləşmiş Millətlər Təşkilatının əsas təkliflərindən biri Avropa tərəfindən Rusiyanın qida istehsalçılarına qoyulan məhdudiyyətlərin aradan qaldırılması. Putin və Ərdoğan arasında baş tutacaq danışıqlarda Qətərin iştirakı ilə Rusiya taxılının Türkiyə üzərindən Afrikaya çatdırılması variantı da müzakirə olunacaq. Bundan əlavə görüşdə Rusiyanın təbii qazının Türkiyə vasitəsilə Rusiyadan Avropaya nəqli məsələsinin də nəzərdən keçiriləcəyi gözlənilir. Qeyd edək ki, 2022-ci il iyul ayında Türkiyə, Rusiya, Ukrayna və Birləşmiş Millətlər Təşkilatının iştirakı ilə taxıl sazişi imzalanıb. Sənədin müddəti bu il iyulun 17-sində başa çatıb və Moskva sazişdə iştirakını dayandırıb. Rusiya ilə gərgin müharibə fonunda Ukraynanın müdafiə naziri istefaya göndərilib. Prezident Vladimir Zelenski bununla bağlı açıqlama yayıb, sabiq baş nazir vəzifələrinin icrası üçün yeni namizəd də var. Ukrayna prezidenti Vladimir Zelenski Oleksiy Reznikovun müdafiə naziri vəzifəsindən azad edildiyini açıqlayıb. Prezident hazırda nazir vəzifəsinin icrasının Rüstəm Umerova tapşırıldığını bildirib. Ali Rada Umerovu yaxşı tanıyır. Parlamentdən bu namizədə dəstək gözləyirəm, deyə o vurğulayıb. Qeyd eləyək ki, 41 yaşlı Rüstəm Umerov əslən Qırım tatarıdır. O, 2019-cu ildən Ukrayna Ali Radasının xalq deputatıdır. Siyasətçi həmçinin Qırım Tatar Milli Qurultayının nümayəndəsi və Mustafa Əbdülcəmil Qırımoğlunun müşaviridir. Xatırladaq ki, Vətən müharibəsi dövründə Rüstəm Umerov Anadoluya müsahibəsində Ukraynanın Qarabağı Azərbaycanın ayrılmaz parçası kimi tanıdığını bildirib, münaqişə bölgəsindəki Ermənistan hərbçilərinin işğalçı olduğunu vurğulayıb. Davam edirik. Xəbər verdiyimiz kimi, ötən gün Kürdəmirdə güclü zəlzələ baş verib. Respublika Seismoloji Xidmət Mərkəzindən bildirilib ki, zəlzələ episentrda 5 bala qədər, ətraf ərazilərdə isə 3-4 bala qədər hiss olunub. Yeraltı təkan Kürdəmirdə güclü olduğu üçün sakinlər arasında təşviş yaranıb. Təxminən saat 20-34 radarlarında oturmuşdu yolun qırağında. İskamekada hiss elədim və bilən kimi möhkəm həyəcan keçirdi. Gördüm, oturduğum yerdə belə iki o tərəf bu tərəfə getdi, gəldi. Gördüm, sirkələdi, əməlli sirkələdi. Oturmuşdum, burada qeydiyyatlarımı aparırdım. Bir qəfil yeri dəbərməyən hiss elədim, başa düşmədim. Sonra çox möhkəm dəbərdi, çox həyəcanlandıq. Çıxdım çölə, bu yaşayış yerindir burada, Zidaniyalı var, camal hamısı çıxdı çölə. Həyəcanla, şükür Allaha salamatçılıq oldu, elə bir fəsad vermədi. Evdə oturmuşdum, birdən-birə stol, şikaf, hər şey yerində oynadı, tez durduq qaçdıq çölə. Həddən artıq həyəcan keçirdim, evdəkilər də özümdə birbaşa atdım çölə evdən. Fövqəladə Hallar Nazirliyi də zəlzələ ilə bağlı məlumat yayıb. Nazirlikdən verilən xəbərə görə, yeraltı təkanlar ciddi dağıntılara səbəb olmasa da, bəzi evlərdə çatlar qeydə alınıb. Müzik
Kürdəmir rayonunda baş veren zəlzələ ilə əlaqədar rayon daxilində dağıntı və tələfatlarla bağlı heç bir müraciət qeydə alınmayıb. Hal-hazırda tərəfimizdən yerlərdən məlumatlar toplanılır. Hələ ki elə bir ciddi fəsadlar baş verməmişdir. Evlərdə, yəni divarlarda çatlar əmələ gəlib və buna əlaqədar Fövqəd Hallar Komissiyası tam məlumatları topladıqdan sonra məlumat verəcəkdir. Yeri gəlmişkən qeyd edək ki, saat 20:35-də qeydə alınan yeraltı təkanlardan sonra Kürdəmirdə növbəti dəfə zəlzələ baş verib. Bu dəfə zəlzələnin maqnitudası 3, dərinliyi 52 kilometr olub. Kürdəmirdə yenidən zəlzələ baş verib. Bu barədə Respublika Seismoloji Xidmət Mərkəzindən məlumat verilib. 3 maqnitudalı yeraltı təkanlar Kürdəmir stansiyasından 18 kilometr cənubda Kürdəmirdə qeydə alınıb və hiss olunmayıb. Bildirilib ki, təbiət hadisəsi yerli vaxtla saat 01:19-da qeydə alınıb. Zəlzələnin ocağı 52 kilometr dərinlikdə olub. Xatırladaq ki, sentyabrın 3-cü axşam saatlarında Kürdəmirdə 5.2 maqnitudalı zəlzələ baş verib. Bəs Azərbaycanda növbəti güclü zəlzələ gözlənilirmi? Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli bununla bağlı açıqlama yayıb. İzləyək. Respublika ərazisində yaxın günlər üçün katastrofik dağıdıcı zəlzələ gözlənilmir. Qaldı ki, hiss olunan belə zəlzələr heç bir problemi yoxdur. Ehtimal olunur, bunların içərisində bir hiss olunan zəlzələr ola bilər. Dünənki zəlzələ Kürdəmir rayonundakı baş verib. Bu zəlzələ də deməli dərində olduğuna görə 5.2 yəni maqnitudda Richterlə Respublikanın əksər rayonlarında hiss olunmuşdu. Zəlzələ episentrdə 5 bala yaxın idi. Dediyim kimi, normal tikillərdə heç nə əmələ, hətta çatlar belə olmamalıdır. İndi varsa da, yəqin ki var, hansı ki onlar köhnə, keyfiyyətsiz tikillərdir, normativlərə uyğun deyil, özül yaxşı qoyulmuyor, sesmik, antisesmik deyilər, o kəmərlər ki var, yəqin bağlamaları yoxdur. Bax, bu cür məsələlər ola bilər. Və sonuncu xəbərimiz, Qərbi Azərbaycanın etno-mədəni mühitinin, habelə qeyri-maddi mədəni irsinin nümayiş olunması məqsədi ilə Qərbi Azərbaycanın etno-mədəni mühitinə səyahət adlı tədbir keçirilib. Mədəniyyət Nazirliyi tərəfindən Heydər Əliyev Mərkəzinin qarşısında baş tutan tədbir çərçivəsində Qərbi Azərbaycana məxsus milli geyim və mətbəx stendi, gündəlik həyatda istifadə olunmuş məişət əşyaları, seçilmiş tarixi abidələr, 3D maketlər nümayiş olunub. Bura baxanda elə bilirəm mən Qərbi Azərbaycanlıyam. Hər şey var. Qızın arxasına gedir. Ancaq biz bundan bişirib aparardıq. Heydər Əliyev Mərkəzinin qarşısında Mədəniyyət Nazirliyi tərəfindən Qərbi Azərbaycanın etno-mədəni mühitinə səyahət adlı sərgi keçirildi. Kəklotu, qəfotu, kəklotu anası, Məkkə gülü, Cökə gülü, Bənövşə gülü, Melisa otları, Tərxun quruları, biz bütün çayları bununla çox sevirik. Və onlarla istifadə olunan yeznə qalın şirinimiz, balıq çörəyimiz, qatlamamız, hamının sevimlisi bizim vizit kartımız İravan kətəsi bildiyiniz kimi. İçi umaçlı çörəklərimiz qalınlar, sucuqlar, pəstillər, fəsəllərimiz. Gördüyünüz kimi hamı indi bu dəqiqə. Əyirdək, əyirdək bizim çox qədim bir şirniyyat növümüzdür. Analar onu rəmz olaraq oğullar əsker gedəndə paylayıblar. Yeznə qalını desəz, qaynanalar yeznənin xüsusi sevgisini bildirmək üçün yeznə üçün çörək pişirib. Qalın da çörək deməkdir. Yalnız yeznəyə pişirilən çörək. Qərbi Azərbaycanın Göyçə mahalının Ağbulaq kəndindənik. Yəni atalarım, atam, babam oradan gəlibdir. Çox gözəl, çox qürurlanırıq. Daim bunu biz evimizdə, yəni bu adətləri, ənənələri, bu milli mətbəxi hər gün görürdük və bunu turistlərə, dünyaya çatdırmaqdan da qürur duyduq. İnşallah bu tədbirləri İravanda, Göyçə mahalında, Ağbaba mahalında, Dərələz mahalında, İmumi Qərbi Azərbaycanda keçirdəcək bu tədbiri Allahın köməkliyində. Alçalarımız da İravan kətəsi də, çünki onu bəzi millətlər özünə çıxmışdı, İravan kətəsi
Bütün hamı bildiği için o İravan çetesi böyle. İravanlara aitti, Qərb Azərbaycana aitti. Kalçalarımız köhnelerin toxuduğu kalçalardı. Neler görürsünüz bunun hamısı yani Qərb Azərbaycana ait olan şeylerdi. Məqsəd Qərbi Azərbaycan mahallarının etnomədəniyyətinin rekonstruksiya edilməsidir. Vaxtı ilə Göyçə sahillərində, Zəngəzur dağlarında, Zəngi çayının sahillərində xalqımızın keçirdiyi el şənliklərinin rekonstruksiyasıdır, bayram əhval ruhiyyəsinin yenidən gətirilməsidir. Qərbi Azərbaycanımıza məxsus mədəniyyətin bir parçasını həm öz vətənimizdə, Azərbaycanımızda, həm də doğulduğumuz torpaqlardan uzaqda görmək, yəni bu hissləri sözlə ifadə etmək çox çətindir. Biz bugün burada İrəvan kətəsini, İrəvan xalçasını görürük. Necə deyərlər, ürəyimizin sarı simi titrəyir onları görəndə və İnanırıq ki, bir gün buradakı bu İrəvan kətəsini və yaxud da ki, digər şirniyyatlarımızı, İrəvan xalçasını tezliklə Qərbi Azərbaycanda toxumaq, Qərbi Azərbaycanda dadmaq bizə qismət olacaq. Ermənilərin etnik təmizləmə siyasətini qurban olublar, amma onlar öz mədəniyyətini itirməyiblər. Çünki bu mədəniyyət bütün Azərbaycan xalqının mədəniyyətinin tərkib hissəsidir. Və bugün biz burada Qərbi Azərbaycan mədəniyyətinin maddi mədəniyyətinin, mətbəx mədəniyyətinin nümunələrindən tanış olduqda bir daha görürük ki, xalqımız nə qədər böyük etnosiyasi coğrafiyada böyük mədəniyyət nümunələri yaradıb ki, hansı ki onun çox böyük bir qismi hazırda milli inzibati coğrafiyamıza daxil deyil. Ona görə də Azərbaycan xalqının böyük zəfərdən sonra əldə etdiyi yeni tarixi mərhələ xalqımızın yeni bir milad mərhələsidir. Belə hörmətli tamaşaçılar, bu saat olan xəbərlərimiz bu qədər. Siz isə gördükləriniz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət edə bilərsiniz. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkələrdən izləməyi unutmayın. Sağ olun, növbəti xəbər buraxılışında görüşərik.